qanun 6 Nəyin bahasına olursa olsun diqqət qazan. Qanun belə ifadə olunur. Hər şey haqqında zahiri görkəmə görə məhkəmə yuritdirlər. Nəyiç görmək olmaz, o şey dəyərə maliç deyil. Buna görə də hesva özünüzə küçülər arasında itbat olmağa və yaxud tarifə qoşulmağa imkan verməyin, seçilin. Nəyin bahasına olsa da gözə dəyin. Maqnit tək özünüzə cəzb eləyin ətrafdakı bir çox təvazökar və nəzakətli insanlarla müqayisədə daha iri, rəngarəng, muammalı görünən hakimiyyətin açarı əhatəmizdə olanlardan daha görparlamaq. Bu elə bir qabiliyyətdir ki, heç kim bununla dünyaya gəlmir. Kariyeranızın başlanğıcında adınızı və reputasiyanızı sizi başqa adamların çağırışından fərqləndirəcək nə iləsa bağlamalısınız? Məsələn, geyimdə xarakterli stillə, hansısa bir səciyə və zəhətlə Elə belə qəilə ki, bu təkcə məzəli görünməsin, həm də sizin haqqanızda danışmağa məcbur eləsin. O obraz özünə yer eləyən kimi, siz individuallıq olacaqsınız. Ulduzunuzun göy qübəsində öz yeri meydana olacaqdır. Belə hesab etmək bədlə qarar olmuş yanlışlıqdır ki, yalnız sizin üçün seçiləyə və olan görkəm ziddiyyətli olmamaldır. Hücumların predmeti olmaq pisdir. Həqiqətən də, bu qədər uzaq olan başqa nəyisə təsəvvür etmək çətindir. Seyrlərinizin boşa çıxmasından və başqa bir kimçənin məşhurluğunuza kölgə salmasından qaçmaq üçün diqqətin bir növündən o bilməyə təyrinə imtina etməyinizə dəyilməz. Son nəticədə isə diqqət sizin yalnız feyinizə olacaq. 14-cü Lidiqvikin sarayı istedadlı yazıçılar, rəssamlar, gözəlcələrlə, həmçinin də büsursuz məziyyətləri olan kişi və qadınlarla zəngin olsa da, onlardan heç biri haqqında hər sorlozanxı barədə olduqca da danışmırdı. Hesoq bəstəboylu, demək olar ki, ciddan idi və onun davranışı son dərəcə dəlivanlığı ilə seçilirdi. O yatağını kralın favoriti olan xanımla bölüşürdü. Yalnız saray əlində deyil, həm də kralın özünü açıq təhdiq edirdi. Təbəiyyətinin eksentrikliyi qralı amma o qədər əyləndirirdi ki, o Hesoqun olmadığı vaxtlarda çətinliklə təb gətirirdi. Bu sadə izah olunurdu. Hesoqun dəzülməz xarakterinin qərəbəlişləri diqqəti cəlb eləyirdi. Onun ədəbçarlığı əhatə edənləri təsir edən kimi onlar nəyin bahasına olursa olsun həsrətlə nisiyyətli olmaq istəyirlər. Bozluğun və orta hallığın üzərində yüksələn çox şəxsiyyətlərə möhtəzə cəmiyyət. Buna görə də sizi küçdədən fərqləndirən, diqqəti sizə cəlb edən keyfiyyətlərdən tam səkinməyin. Toqquşmalardan, hətta qalmaqallardan da qaçmayın. Unudulmuş olmaqdansa üzərinizə edilən hüzumlar, hətta yağdırılan böftən də yaxşıdır. Əgər siz elə də yüksək mövqe tutmursunuzsa və mövqeyinizi diqqətin üzərinə zəcəlb etmək üçün sizi şanslar vermisə, bu halda effektiv fənd əliniz sata biləcək ən görkəmli, ən gözülü, ən məşhur şəxsə hücum etməy olardı. 16-cı əsrin əvvəllərində Pesro Aretino, Gençi sağında hələ Romada çapçının şagirdi olduğu vaxt, şeir qoşan adam kimi özünə diqqət çəlb etməyə heştinmişdir və o, Roma papasını və onun əhəlləşdirilmiş filə olan bağlılığını məsxərəyə vuran satirik həz silsiləsini nəşr etdirməyə qərar almışdır. Bu hücum Aretinoya dərhal məşhurluq gətirdi. Bu dünyanın cüzlülərin üzərində edilən hərəkətlər adətən oxşar effekt verir. Ancaq yada saxlayın ki, siz ictimai diqqətin obyekti olandan sonra bu fənnə sui-istifadə etməyə olmaz. Bu əks nəticəyə gətirə bilər. Görünən mövqedə olandan sonra siz diqqəti cəlb etmək metodlarınızı şəraitə uyğunlaşdırmaqla və dəyişməklə özünüzə marağın sönməsinə imkan verməyə bilərsiniz. Əgər bu edilməsə, publika darıxmağa başlayacaq. Və diqqətli başqa obyektin üzərinə keçirəcəyik. Oyun daim sayıq olmağı və yaradıcı yanaşmanı tələb edir. Pablo Picasso özünə fonla qarışmağa heç vaxt imkan vermirdi. Onun adını hər hansı bir müəyyən bir stil ilə bağlayanda, o, publikanın gözəlliyinə şürə silsiləsi ilə kədərləndirirdi. O, fikirləşirdi ki, tamaşaçıları eybəcər yaradıcılıqla tarazlıqdan çıxarmaq, onların mənim stilimə öyrüş etməsinə imkan verməkdən yaxşıdır. Başa düşmək lazımdı. İnsanlar kimin hərəkətlərini öncədən deyə bilirlərsə, həmin insanlara nəzərən üstün olduqları hissi onlara hakim kəsilir. Əgər siz belələrin gözləntilərinin əcsinə oynamaqla onlara üstəlikdə kimin olduğunu göstərəsənizsə, bir dəfəyə hörmət qazanacaq və daha ciddi diqqətin obyekti olacaqsınız. O obraz, rampanın işığı, bu parlayan dairəyə qədəm qoyan aktyor öz mövcudiyyətinin üstünlüklərinə nail olur. Həm ona bax Sofitin ensiz şüası yalnız bir nəfəri işıqlandıra bilər. Onu öz üzərində saxlamaq üçün bazarlığın hər şey elə. Məzəli, yöndəmsiz və ya qalmaqallı ol. Tək ki, şüa sənin üzərində dayansın və başqa aktyorları kölgədə qoysun. Nüfuzlu rəy özünü göstər, göz önündə ol. O şeyi ki görmürlər, o elə belə mövcud deyil. Məs işıq ilkin şərt oldu ki, bunun sayəsində bütün xəyal olan nura büründü. Nomaş etdirmək bir çox boşluqları doldurur və əgər o əsl məziyyətlərlə möhkəmləndirilirsə, çatışmazlıqları ötbas edir və hər şeyə ikinci ömür verir. Baltasar Graciani 1601-1658. Hətta söyüşlərə məruz qalaraq da mən şöhrətdən özümə düşən payı alıram. Pietro Aretino 1292-1556. Arı və şəhsadə. İti quyruq adlı bir arı çoxdan idi məşhurlaşma ağası sürlə yaşeyildi. Bir dəfə o uçub şahın sarayına gəldi və öz sarpaeyisində yatan balaca şahzadəni sancdı. Şahzadə ayıldı və bäşdən ağladı. Şah və saray əyyamləri təlaş içində onun yanına tələsdilər. Şahzadə qışqırır, arı isə onu yenə və yenə sancırdı. Saray əyyamları arnı tutmağa çalışdılar, amma onlardan hər birinə də arının nechtərindən pay düşdü. Qara qışqırığa bütün saray əhli təkürlüşdü. Xəbər tez yayıldı və avadalar saraya tərəf axışmağa başladı. Şəhər təlatimə gəlmişdi. Bütün işlər dayanmışdı. Cəhdli zəhmətdən sonra dincəlməyə getməzdən əvvəl ara ərz etdi. Şöhrəti olmayan ad, alov olmayan yanğın kimidir. Nəyin bahasına olursa olsun, ad çıxarmaqdan vəzif, başqa heç nə yoxdur. Hindistan təmsili